Yayımın baş sponsoru Berk Soyuq Çayları. Sponsorlar Quix Məişət Avadanlıqları, Bomba Beloçka Tumları, Baku Avtomol, Qardaşlar Mebel, Permalit Boyaları. Hə, bildim. Yaxşı. Ay ana, Hə. bir dənə atama ayıq gör harda qaldı. Gəlir, yoldadır. Probkadadır prosto. Bəlkə mən elçiləri götürüm gedə yolda ilə həmi versin. Az biz svetoforda gül satmırıq ey. Biz qız ərə veririk. Bir səbrin olsun, bir gəlir da. Ana, yaxşı bir fikrim var. Onda Hə. atama zəng elə denən skuterə minsin gəlsin. Buna bax. Evdə qaldıqca nə tərk edib qızımın başı. Qızım, gəlsin dədən skuterla həvi versin Hə, eləmi? nə olacaq ki ana? Azıqşız. Səbir ol, gəl. De. Gəldi. Ana gəldi. Al, de. Ha, qızım, yaxşı. Səbir ol. Onlardı mazina. Həmənkilərdir. Ata, Salam aleyküm. salam Ayata. Salam. Gəlirsən Ayata, elçilərim səni gözləyir bayaqdan. Regirovka. Sən o bir söz deyilmi? Çatmırsan. Dədəndir, belə danışmaq olmaz. Mama. Hamısı gəlir. Hamısı gəlib. Neçə nəfərdir? 3 nəfər. 3 nəfər. Çayzat qoymusunuz qabağına. Qızın hər şeyi qoyub. Ata, hər şey hazırdır. Ha, deyəm. Dənə sən hə çatmır. Buna baxayım. Qızım aralda, bir araldır. Ha qızım, hadi bunu onu bir o tərəfə itələmə. Ya keş ayna. Az keş ayna. Sən bəli. Bunları mən nə deyirəm? Hə. Elçilərin qabağına, indi qızım eşitsən də təxmini, elçilərin qabağına sıra azı çay qoymazlar. Onda o razılıq əlaməti olur. Biz biraz özümüzü sıxmalıyıq, başqa cür göstərməliyik özümüzü ki, elə mi? Elə deyil mi? Əlbəttə ki. İndi mən nə fikirləşmişəm, o müjganla bunlar görəməlsəkmirdən. Mən deyirəm ki, mən buna deyim ki, bu gələn elçilərə ki, bəs səndən paralel olaraq eyni anda Malik müəllim də bizim qapıya elçi gəldi. Biz qalmışıq Malik müəllimlə sənin aranda. Aha. Belə bir şey deyim. Bildin? Bu onda düşəcək təşvişə. Təşvişə düşəndə mən deyəcəm ki, bəs belə-belə də mən qalmışam belə Malik müəllim mənim qızıma toy günü bir dənə maşının asarım verəcək hədiyyə. Ay ata, maşını neynirəm axı? Ver gedim də dayərə. Buna baxayım. Sənin bağrın yarılırmış şəhərdən ötürü ha qızım. Qızım sən bir dənə otur maşında sən. Bir dənə keç otur maşına. Keç otur maşına. Otur. Otur maşında. Otur. Gel bana. Mən də deyirəm ki, Hə. ona bir dənə maşın əldə eləyək də. Bunlar da? Hərdən qopartdıq, qoparmış da bunlar bu qızdan önce bəyənirlər, sevirlər. Buna da maşın qopartmaq Hə. istəyir. Hə, bunlar özləri avtobusla gəlib, Astanovkadan da bura yellənə gəliblər. Maşın alandılar, özlərini alırlar da. Gəlin də. Harda Gəlin də. səndə leş var, onu tapmısan ha. Gəlin Ayata, gəlin. Vay dədəm, bu qıza ərə versəydi bu da bir bakı çəkərdi. Keş. Gəlin. Salam aleyküm bir Salam daha. aleyküm. Oy. Çox sağ ol oğlum, çox sağ ol. Salam belə. Salam aleyküm, salam aleyküm. Hoş geldin. Salam Maqsud müəllim, salam. Salam belə, çox xoş gəldin. Necəsiz Maqsud? Sağ olun, yaxşıyıq. Elə arvad dediyi bəs onlar yenə gəliblər. Mən də dedim ki, gələk də o bir söz var, bir atalar söz var. O bilmirəm yerinə düşər yoxsa yox, o deyir motal əl çəkdi. Çəkmədi, hə. Maqsud müəllim, biz artıq
Neçənci dəfədir gəlib gedirik. Qızım, sən götür, tələsmə də. Yo, ata şirin çay deyib, bu qoy qalsın. Lazım olar. Bir dayan da, başa saldın. Siz deyə elə bə qızım. Qızım, bəsdir. Hə, Maksud müəllim. Biz daha bu qapıya neçənci dəfədir gedib gəlirik. Day prinsip məsələsidir. Bizi neçə vaxtı bu qapıdan əl boş qaytarırsınız. Bu dəfə də qızın həsini verməsəz, qızı götürüb qaçacağıq. Mən razı. Qızımız da razı. Dur yalan. Ay Maksud qardaşından rahat olmayın. Bunlar atabala ilə boş-boş gürüldamaqları var. İşə gələndə pişik balasına dönürlər. Narahat olmayın, zarafat eləyin. Yox, yəni qızın həsini verməsəz, nə biz evdən çıxacağıq, nə də o evdən çıxacaq. Qalırıq burada. O şeylərdən mən yenə deyirəm, gəlirsiniz, gedirsiniz. Ən azından bir-birimizə xatir hörmətimiz var. Qız qaçırtmaqza söhbəti mənim bir dənə gözümün qarası. Qız böyütməmişəm ki, onu kimsə gəlsin, qaçırsın. Elədir. Sağ olun, gəlirsiniz. Neçən dəfə gəlirsiniz? Bu 6-cı dəfədir. Bu 6-cıdır. 7-cidir məncə. 6-cı dəqiq yadımdadır. 6-cıdır. 6-dır, 7-dir. 6-dır. Axır dəfə nə vaxt gəlmişdiniz? Dünən. Seçim sonra gün aşırı elində. Hə. Toyuq-toyuqdur, gün aşırı yumurtlayır. Heç olmasa siz də gün aşırı gəlin. Ya bilirsiniz, indi sağ olun, xoş gəlmişsiniz bir daha. Mən bir söz demirəm. Gəlirsiniz, istəyirsiniz ki, oğlunuza qız alasın. Mən onu şey deyirəm. Mən hər dəfə bu oğlunuza yox deyəndə mən ölüb yerə girirəm. Elə bilirəm ki, bir axsaqqala yox deyirəm. Amma indi axsaqqal deyirik, amma bəy budur da. Bəli. Düzdür, yəni bu da qalacaq. Olanımız budur. Hə, axıra kimdə bu da qalacaq. Hə, amma indi yəni söhbət elədir ki, biz də götür qoy eləməliyik. Bəli. Qız verdik. Əlbəttə ki. O deyir su girdi qava oldu düşməli. Bəli. Ay su. Bu dəqiqə ciyər yanır su içməkdən ötürü. Amma indi bizdə o qabı müəyyən eləməliyik ki, o qab nə qabdır. Bəli. Hə. Dedik ki, evi var. Ev var. Evi həll elədik. Həll elədik. Hə, iş. İş elə orada qaldı. Odur da, odur. Amma hələ ki, restoranlar tələb eləyir, tələbat. Tələbat var. Restoranlarda da var. Yaxşıdır. Bilsəm, danışaq iş, biraz özümdə bilirəm. Bilsəm, bu toy elə bir şeydir ki. Bəli. Hamı deyir ki, toy eləyəcəm, toydan yığılan pulla məsələləri həll edəcəm. Amma bundan mən evləndik, başımıza nələr gəldi. Toydan əlavə bir toyu var. Bəli. Bu məsəl üçün bunun gəlinlik paltarıdır. Bəli. İndi o gəlinlik paltarda o günü mənə göstərdi. Neçə min idi qızım? Həyata 3000 idi. 3 min? 3 min. Mənlikdir. Gəlin paltarı? Hə. Nətər? Nətər deyəndə ki, mən həll edəcəm də onu. Gəlinlik. Hə. Sonra məsəl üçün, indi onun dırnaqlarıdır, dırnaq qoymaq, bax bu işlərdə bu pul aparaq. Mənlikdir. Dırnaq qoymaq? Hə. Yəni həll eləyəcək də, onu da həll eləyəcək. Sonra nə bilim, onun kipriyidir, sonra qaşının belə qaldırılmasıdır. Mənlikdir. Ortasının alınmasıdır. Mənlikdir. Qaşın ortası da? Ələxsus. Sən nə işlə məşğulsan qardaş? Ay Maksud qardaş, elə mənada demək istəmirik. Qonşumuzda gözəllik salonu var. Qızımız ora girəcək, çıxanda tanımayacaqsınız onu. Narahat olmayın. Həll eləyəcək. Mən belə bilirəm, sən də qaşalansan. Hə, Hə, yox, da o məsələləri də həll edirsinizsə, qaldı toyun xərci nədir? İndi də bir ata kimi rahatçılığım şeydim də, bilim ki, bu ailə saxlayır da. Bəli. Qızım, çox qımışmayaq. Yəni, bax bu bəydir. Bu toy eləyəndə, bunun cibində pulu varmı ki, bu toy eləyir də? O özün bilirsən, toyda raskotdur. Onun şəkə çəkənə pulu verəcək, aş gətirənə pulu verəcək. Sonra, mən bilim, musiqiçilərin qabağına bir 10 manat qoyub, zakaz mahnı sifariş eləyəcək. Bax, bunlar varmı? O musiqiçilərin qabağına qoymağa 10 manat var. Hə. Amma o birisiləri bilmirəm.
Nə oldu? 10 manatdan toy edirik. Necə olur bu? Bu nə tör olur? Bu nə deməkdir? Bu nə iş tutubları bunlar? Mesela ben toy edeceğim, ya çok güzel, biraz böyle gör. Olan budur. O musiqiçilərin qabağına qoyulan 10 manatı mən vermişəm. Bu. Və süt pulu nətər olacaq? Süt pulu mənlikdir. Sen yani bu süt pulu ne böyle şey kimi çıkmasın. Bu litrli süt pullardan da öyle, bir materyum qəpili. Bu yani anadır, övladı üçün böyüdü, bu yavaş çatması süt veribdir. Yani o mənada. Bir qardaş. Başa düşürəm, bu başbaxmışın yaxşı pulu var idi. Bu Azərbaycanla Haiti oynayırdı axı. Haitidə ömründə heç bir komandanı udmayıb. Təsəvvür elə ki, bizim trenerimizin maaşı Haitinin büdcəsi qədərdir. Bu da əlində olan qalan pulu dedi qoyum Azərbaycan qələbəsinə 2 koeffisient olsun, 2 qat, mənə də maşını alsın, özündə də biraz pul qalsın. Haiti də gəldi, utdu, it də getdi, ip də getdi, Haiti də getdi. Bir dənə bu bizim trenerimiz Santuş getmir. Azartlıdır da, yəni bu şans oyunlarını sevir. Xoşu gəlir. Ya. Bacı, gəl belə danışaq. Adını azad qoyub, şeyləmin. Məncə də. Sabah nə var hamısı qoyacaq futbola da. Mən bilirəm. Əlbəttə ki, ucunu belə qoyubsa, axırı da elə belə olur. Yo. Ona görə də nə vaxt tərgidər, deyər ki, vəsiyo, mən də futbolla qutarmışam, ondan sonra biz verək. Onda gəlib qapımızı döyər. Yox, xahiş eləm, tərpəşək, imkan daxilidir. Dəhşətsən, nəsə, bütün paxırlarınızı açıb dökürsün. Nə vacibdir deyirsən, dəqiqə onu. Görmüsən, cavan uşaqdır, şaxta baba yox, Yaxşısın Allah. Çempionlar Liqasının finalı gəlir, 10 manat da atarsan oraya. Dur da, konfeti də gül də götür gedək. Allah'ım. Kız bu iyi yerə. Ay ata, indi yenə sən bir bəhanə tapdın. Yenə məni vermədiniz. Adın qoyub, bəhanə deyil, balam bu futbola şot atır. Sən ona görə dədənin üzünə qayıdırsan? Get o sana, narahat olma. Mən bu il səni əridəcəm, narahat olma. O ataplenyaları siz oğurlamısınız. Siz oğurlamısınız. Mənim, düzgün demişsiniz. Necə yəni düzgün demirəm? Müstəntiq mənə dedi ki, bu ataplenyaları ustanız oğurlayıb. Xeyr. Necə xeyir? Xeyr. Xeyir nədir? Sübut lazımdır. Şu kamera görüntüsü ilə mənə sübut eləsin ki, bax, sən oğurlamısan, deyim ki, mən oğurlamıyorum. Sübut yoxsa mən boynuma çətin alam. Mənim day sənə sözüm yoxdur. Nəyim yoxdur? Nəyin? Sözüm yoxdur. Mən oğurlamam. Çox üzə duran adam. Xeyr. Çox. Hələ mən sizin kimi adam görməmişəm. Xeyr. Necə xeyir? Salam əleykum. Xeyir nədir? Başa bilmirəm. Salam əleykum. Salam əleykum, xoş Xeyir nədir? gəlmisiniz. Xeyir nədir? Ay bala, xeyir Xeyir. nədir? Xeyr. Gəl sizdən yapışıb qalıb. Xeyir. Mən sizə bir dənə şey deyim, mərahat müəllimə. Siz usta kimi öz evinizi mənə etibar eləmisiniz. Mən də heç bir zaman sizi mən yarı yolda qoymaram. Sizin işinizi axıra kimi mən tamamlayıb verəcəm. Niyə? Çünki siz körpünün altında o boyda adamların içində məni seçdiniz. Seçməz olaydım. Bəli. Mən amma bilin ki, sizin o evinizin ataplenyalarını mən oğuramamışam. Mənim ondan xəbərim yoxdur. Mən ataplenya oğurlayan usta olsam, mən o qədər yaxşı hərəkətlərim var ki, təsəvvür edin, adi meyvə dükanından mən mandarin alaram. Onun dadını bilmək üçün birini götürürəm, açıram, yeyirəm. Sonra görürəm, xoşuma gəldi. Alınam 2 kilo. 2 kilo alanda o 2 kilonun içindən bir dənə yediyim mandarini götürüb qoyuram ora ki, mənə haram mandarin lazım deyil. O ki, qaldım mən atapleni oğurlayım, cəfəngiyətdir hamısı. Nə bilim bala, mən sizə söz tapa bilmirəm deməyə. Bu söhbətdə mandalinin nə dəxli var idi ki, indi siz yenə atdınız ortalığa mandalini. Məlumat müəllimə, bir dənə tutun. Mən sizə elə belə yeri gətirməliyim. Bax, görürsən bunu. Bu dekorativ boyadır. Çox gözəl. Bax, görürsünüz necə gözəldir.
Görürəm. Sizin evinizdə belə çıxacaq. Siz düşmüsünüz Atapleniyanın dalında ki, sən Atapleniya oğurlamısan, Atapleniya oğurlamısan. Amma belə işlərdən xəbəriniz yoxdur sizin. Bax bu görürsünüz, bax bunlar İtalyan boyasıdır. Antika Signoria. Ürəyin istədiyin teksturanı ala bilirsən divarda. Amma məsələn bax belə ala bilərsən. Hər cürə də orada gördüyün nə qədər çeşidləri var. Bax qalın qumlu var, incə qumlu var. Görürsünüz bir dənə toxunu. Toxunum. Bu deyəsən qalın qumludur. Gördünüz. Ona görə də mən deyirəm ki, bundan alaq, 2 qutu alaq, biz başlayaq işi, yəni tezdə qutaraq. Bir dəqiqəyim. Siz keçən səfər mənə demədiniz ki, sizin bağınızda 5 usta işləyəcək. Bəli. Və bu nədir, mən hər dəfə gəlirəm, bir dənə adam görürəm Bir orada. dənə deyil. Necə 5 bir dənə? usta işləyir, 5 usta işləyir. Biri gəlir, o gedir, yatır, sonra o ikinci usta gəlir, ikincini işləyir, o usta gəlir, üçüncünü işləyir, o usta gəlir. O necə olur, o necə işdir? 5 usta işləyir. Biz 5 usta danışmışdıq, 5 usta da işləyir də. O qutudan zəhmət olmasa bundan verərsiniz. Mən sizin kimi fırıldaq adam görməmişəm. Xeyr, Nə kimi adam görməmişəm? Fırıldaq adam görməmişəm. Bundan yoxsa bundan? Bundan verərsiniz, belə zəhmət olmasa. Bir də ondan verirsiniz. Deməli, orada, gəlin orada bir-iki dənə alınan şeylər var. Yenə nə alınarsız şeylər var, gəlin hamısını bir yerdə deyin, görək. Niyyətim, mən istəyirəm ki, yəni, bu işi bir dəfəlik qutaraq da. Əlbəttə ki də siz imkan vermirsiniz axı. Bir dənə də bu ot biçəndən alaq, Mələt müəllimə. O bağda otlar qalxıbdır da, qalxıb. Onları da şey eləmək lazım ki, biz su varmanız adı rahat işimizi görək də. Ay balam, mən almışam da bağa ot biçən, necə yəni? Mən tapmadım. Tapmadım nədir? Tapmadım. Adə, bu bəyəm iynə zatdır düşdü bağın ortasına, tapa bilmədiniz, göz görmədi bunu. Tapmadım. Bu boyda ot biçəni necə tapamaq olar? Tapmadım. Tapmadın ki. Xeyr, tapmadım. Mən sabah bağa gələcəm, kameraları açacam, özüm baxacam. Всё, mən bildim. Kamera görüntüsü yoxdur. Necə yoxdur? Biz elə bir ki, fasadı boyayanda, o şotka dəydi kameranın o görüntüsünə, o ağ çəkirəm ki, yoxdur, görüntü yoxdur. Bundan olmaq lazımdır. Siz deməli qəsdən eləmişsiniz ki, mən kameradan baxa bilməyim, hə? Xeyr, bundan olmaq lazımdır. Heç bir şey, nə olar ki? Onda mən sabahdan özüm gəlirəm bağda, bütün işlərin başında da özüm dayanıram, nəzarəti də eləyirəm. Gəlin, problem yoxdur, Yox. amma bundan olmaq Bu lazımdır. almaq lazım deyil, eybi yoxdur. Bunu da götürürəm. Çox. Qardaş, gəlin bunu zəhmət olmuşsun. Bunu seçdiniz? Bunu seçdik. Radir, Məlahət müəllimə sabahdan gəlir, bağa işin üstündə özü duracaq. Hətta nəzarət edəcək. Ona görə də bu gecə nə satdıq. Drel, mrel, lagonda, kafel, mafel, nə satdıq. Hətta bu gecə yatdı yoxdur. Bu gecə o gecədir. Oldu. Hə, dəvr. Onu biləm ki, bu işin axırı yoxdur. Əvvəldən gələk harama girməyəcək. Ta girmişik, çıxamıram usta. Yəni bu çörəyi yeyirik, amma nəsə satmır. Səncə? Berk. Düppədiz. Qardaş, bizim berkləri ver. Hansını etirsən? Şaftalı, feyxua, mango yoxsa marakua? Mango ilə başlayaq. Mən şaftalı ilə. Səsə var. Yoxdur da bundan, mango. Sənin dədən mənim cehizlərimin heç birini bəyənmir. Ta bunların hamısının vaxtı keçib. Ana bax, Quixin belə çaynikı olan yerdə sən nə belə çaynik işlədəsən? Bu Quixin nə gözəl ütüləri var. Köhnədən ayrıla bilirsən ki, təzədən xəbərin olsun. Təzə radiatorla çıxıb, sən bu plitkadan çıxa bilmirsən. Bu Quixin toz soranın nə gözəldir. Heç səsi də çıxmır, ey. Görürsən ana, Quixdə olmayan məişət avadanlığı yoxdur. Bir dənə buna bax, gör necə rahat. Masanın gözəlliyinə bax, bizim qonaq otağımıza necə yaraşır. Mətbəx üçün masa. Çox gözəldir. İşçi masaları, dolablar, toplantı masaları, qeydiyyat masaları, gözləmə oturacaqları, ofis divanları, smart masa, ofis kresloları.
Qardaşlar mebeldən tapa bilərsən. Bax, bu gördüyün ofis mebelində alıb göndərəcəm atava, kabinetində rahat əyləşsin. Mən bu mebelləri gördüm, ağlım çıxdı başımdan cavan şir. Heç bildim ki, nəyə gəlmişəm. Qaynana, mənim xalam oğlu maşın alverçisidir. Ondan da gedib maşın ala bilər ya. Zəmanət vereyim. Yox, zəmanət vermir, amma yaxşı sənə vurmağı var. Baku Avtomolda satılan bütün maşınlar yalnız rəsmi nümayəndəliklərin maşınıdır. Baku Avtomolda həm Koreya, Yaponiya, həm Çin brendləri, həm klassik, sport, Avropa avtomobilləri, bir sözlə hər cür avtomobillər ala bilərsən. Ünvan da rahat deyil, Babək prospekt. Dedim elçilər gələnə kimi bu Belçika tumlarını çıtlayaq, başımızı qataq. Tələsmə, qoy elçilər gəlsin, geçsin, sonra açıb çıtlayarıq. Yo, mən Belçika tumunu gördümsə özümü saxlaya bilmirəm. Elə mən də. O nə boyadı sən alıb evi boyamısan? Bəs hansı boyadan istifadə edeyim? Permalit boyaları. Permalitin Termomax seriyası boyaları həm mat, həm ipək mat, xarici fasadlar üçün yarı mat və mat seriyalarında boyaları var. Antibakteriyaldır, silikonludur, tez silinəndir, uzun ömürlüdür və ən əsası solmayandır. Sən ustasan, bunları sən bilməlisən. Düzdür. Kürəkən, qızım deyir, bax da bir söz deyirəm bax sənə. Yenə də cənələ işlənə. Qızım deyir, evdə neçə gündür yemək yemirsən. Hı? Nə məsələdir, nə olub? Bilsən qaynana, belə danışaq da. Mən sənin qızını alanda dedim ki, Görmür. dedim ki, mən yev içəcəm bütün günü kefdə damaqda olacaq. Məndə kef olmadı. Məndə eləcə damaq oldu, o damaqda mən dişlədim. İşlədim ona görə ki, niyə mən bilsən bu həyatdan, bu dünyadan diksinməliyəm? Mən bu həyatdan bezməliyəm. Mən özümü öldürmək istedim, sənin xəbərin var? Bu, nəyə görə? Sənin mənə xəbərin oldu? Yox. Mən getdim, bağdakı yoxdur sənin bağındakı. Getdim özümü tulladım baseniyə, isti baseniyə. Özümü öldürürdüm. Özüm prosto 1.80 deyil. 1.80 deyil, orada boğulma şeyi yoxdur da boğulmadım. Aşağı yuxarı, 1-2 saat üzdüm, boğulmadım. Özümü öldürmək istedim mən. Bildi ki, səbəb nədir də bala? Sən niyə özü öldürürsən? Pisiymişəm, qaynana, pisiymişəm. Mən çox peşmanam. Çox peşmanam. Mən o qədər sevinmişdim, o qədər belə duyğulanmışdım ki, mən Lambart Mahirənin qızını almışam. Amma mən görürəm ki, bu gün yanılmışam. Mən sənin tərəfə yıxılmışam, amma ağzı üstə dəymişəm yerə. Qaynanaya tərəf yıxılan oğlanlar var ki, bu gün belə gəzirlər. Amma mən qaynanaya tərəfə yıxılmışam, mənim bu dəqiqə elə bilirəm ki, ağzım partlayıb, dişlər tökülüb qarnıma. Eləyəm mən bu dəqiqə. Kürəkən, ağzın başın niyə partlayır ki? Keçən həftə sənə 5-7 Lexus almışam. Nə nətər olur yıxılmışam, ağzım belə partlayıb, belə partlayıb. Gözəl, gözəl toxundun, gözəl yerə gəldin, gözəl də ünsiyyət açdın. İndi mən sənə bir dənə söz deyim, qaynana, gəl belə danışaq. Gəl belə danışaq. Sən o 5-7 Lexus alıb, mənə nə pislikdirdin? Nətər pislikdirdin? Mən sənə deyim də, Sən onu alıb vermişsən mənə ki, kürəkən, sür şəhərdə. Sürəmə bilirəm mən onu. Elə belə sürəndə görürəm birdən Lamborghini ilə bölümdən biri keçir. Niyə mən o Lamborghiniyə çata bilməməliyəm? O Lamborghini sürən kimdir? O kimdirsə o da kiminsə kürəkənidir. Kiminsə kürəkəni keçir, amma Lambart Mahirənin kürəkəni qalıb 5-7 Lexus'da Lamborghini keçə bilmir. Niyə? Hanı Lambart Mahirənin Lamborghinisi? Niyə alıb gətirib o açarım mənim təpəmə çıtmır?
Ay sağ ol. Deməli, mən səhv eləmişəm. Mən əvvəldən deməli, mən axtarıb, seçib, düzüb, qoşub, kim mənə Lamborghini alacaqsa, mən də gedib onun qızını almalıydım. Səhv eləmişəm, ona görə də, bax, özümü sənin kürəkənin kimi görmürəm. Özümü sənin sumka daşıyanın kimi görürəm. Ona görə də qızıma da başa sal, mən özümü də başa salmışam, boşanışırıq. Yenə başladı boşanışırıq. Boşanışırıq. Boşanışırıq, yığılışırıq, gedirik, xarabalaşırıq. Yəni öz xarabamıza. Mənə bax. Səhvimizi indi düzəldərik. Nə tər düzəldirsin? Gəl göstər görüm mənə o. Nə dedin? Lamborghini. Varmı burada Lamborghini? 6-cı mərtəbədə. Qalx göstər mənə. Gəl mənə. Deyə budur, bax, qaynana. Lamborghini budur. Kürəkən. Hə. Baku avtomolda Lamborghini də var imiş. Qaynana, nə maşınlar yoxdur, nə desəm var, Bentley, Maybach, Kia, tok maşınları, Haval, hamısından, daha nə desən, o budur, bax, Lamborghini budur, bax. Qaynana, bunu alarsan, denənəm, minəcəm bu Lamborghiniyə. Şəhərin o tərəfindən brrr keçdirəm, bu tərəfindən brrr keçirəm. Qoy hamı arxadan, böyürdən, başdan mənim belə videolarımı çəksin Lamborghini. Hamı paylaşsın, desinlər ki, Lambard Mahirənin kürəkəni. Lambard Mahirənin kürəkəni Lamborghini sürməlidir. Lambard Mahirə, Lamborghini, Lamlar. Mənə bax, kürəkən. Bu çox baha maşına oxşuyur. Bəs sənin kürəkənin bahalı sürməlidir də. Bu yox. O vaxtda qızın niyə aldım? Qızı aldım ki, bahalı həyat sürək. Yoxsa gedib verən xalam qızın zadını alardım da. Sənin qızını aldım ki, bahalı həyat yaşayaq. Yox, bala, bu elə-belə baha maşın deyil də. Bu çox baha maşındır. Sənə təzəlikçi almışam o 5-7 Lexusu. Bir il sür. Bir il sür, həvəsi öldür. Buna İnşallah baxarıq. Nə var? Problem yox. Problem yox. Dözərik. Bir ildə dözərik. Sürərik. Yox. Həvəsimizi öldürərik. Yeri gələr, uyğun olarsa, problem olmazsa, əgər sən o nəvələrini yetim qoymaq istəməzsənsə, özümü də öldürərəm. Problem nədir ki? Həvəsimi, yox. Bilirsən, nəyim mən peşmançılığını yaşayıram, qaynana? Mən sənin kürəkənini öləm. Mən sənin sumka daşıyanlam. Sən mənə qızını verəndə dedin ki, sən mənim oğlumsan. Sən mənim oğul əvəzimsən. Düz demişsən. Var orijinal dərman, var əvəz edicisi. Sənin öz oğlun öz oğlundur. Kürəkən deməli əvəz edicidir. Əvəz ediciymiş. Eyb yox. Neysə. Ondan mən belirliyim. Demirsən, bir il döz, həvəsini öldür. Mən onda gedim Özbəkistana, gedim dayımın yanında işləyim. Əgər uyğun olsa, əgər orada da işlərim düz getməsə, qaydaram. Yaxşı pulla qayıtsam, Lamborghini, yaxşı pulla qayıtmasam, elə bitər bir şey yəni. Yaxşı. Özbəkistan nədir? Hara gedirsən? Ölmüşəm mən. Alırıq, yaxşı. Götürürəm. Sağ ol qaynana. Sağ ol. Onda adamını sırla demə də. Sırla demə adamını. Sürəsən elə o tərəfə də keçər. Sağ ol qaynana. Bax budur Lamborghini Mahirə. Budur. Bəs o 7-8 dənə Lamborghini hansı günə saxlansa. Ala, vəsə. Açarı gətir. Gətir görüm oğul. Otur görək, yaraşırmısa, yaraşacaq. Sənə hər şey yaraşır. Hər şey yaraşır. Nə şirindir. Bu necə sevinir. Sevinməliyəm. Ona bax. Gəl bura. Gəl bura öpəcəm. Bura gəl. Bura gəl. Dili sal içəri. Dili, bax, yenə çıxdı dili. Buna. Gəl. Bura gəl. Gəl. Başına Qövdəmdən yaxınlaşır. Ayda, içinə bax, qaynana. Elə dur, baxım görüm. Gəlirəm. Ammana qaynanasına yıxılan deyənlər. Gəlirəm Lamborghini ilə.
Cavanşir. Ne oğlum? Tuttum seni Cavanşir. Neyi tuttun? Neyi tuttun? Tuttum. Neyi tuttun? Cavanşir. Bu tekne çekti Cavanşir. Ha? Kimin ışık pulusunu ödəmisən Cavanşir? Kimin ataplenyasını yandırmısan Cavanşir? Kimin kombisinə xod vermisən Cavanşir? De də, de. Deyirəm. De, Deyəcəm de. mən, o şey- Kimlənsə tanış olmusan, həyatında kimsə var, onunla ev tutmusan, onun ışık pulusunu ödəyirsən. Mənə nədir bu? Cavab ver. Kimsə Cavab deyib ver, sənə. nədir bu? Kimsə deyib sənə. Yo, hə? kimsə deməyib. Deməyibsə onda qoy deyim. İcazə ver, söz De, dedi. fikirləşmə. Fikirləşmirəm. Bax, qazanma. Qazanmıram, Yeminlə. Tez bazar cavab ver. Bax, sual verildi, cavabını ver. Verirəm. Hə. Sən dedin, Hə. işte mənim üçün hər şey aydın. Hə. Sən nə dedin mi? Dedin ki, mənim cibimdən bu işıq pulunun çekini tapmışsan. Bəli, Düzdür? bəli. Mən də ona cavab verməliyəm. Ver. Necə verəcəm, nə cür verəcəm? Bax, uzadırsan, Yo, e? uzatmıram. Bax, uzadırsan, bax, Uzatmıram. qazanırsan, Yo, e? yo, yo. De. Necə cavab verəcəm, nə cür cavab verəcəm ki, o mənim işimdir, də, düzdür? Yaxşı, hazırdır. Fikirləşdin, Yo, tapdın. yo, fikirləşmədim. Hazırdır. De. Hazırdır. De. Bu bilirsən nədir? Nədir? Bilirsən nədir? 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 Işıq puludur da, işıq Əslində mən pulu elə ödəmirsən. şeyləri deməyi xoşlamıram, amma sən mənim həyat yoldaşımsan, ömür gün yoldaşımsan. Sənlə mən uşaq böyüdürük, ailə saxlayırıq, ailə dolandırırıq. Ona görə mən bunlarla söyləməyə hazırdır. Hə, de. Mən, Fikirləşdi, tapdı. ya, mən bir dənə yaşlı kadın var. Yaşlı. 85-90 arasında, nə bilmirəm ki, ya 87-dir, ya 88-də bilmirəm. Hə, olsun, Elə bil ki, onun imkanı yoxdur da, belə imkanı yedim. yoxdur, kimsəsizdir. Mən də elə bil ki, ona bir köməklik edirəm, mən onun hər ay işıq pulunu ödəyirəm. Odur, yoxsa başqa nə ola bilər ki? Ancaq savab işlərlə məşğul olan adamım mən. Cavanşir, Bəli. həmin bu kömək elədiyin arvad Hə. Axşərdə qalır. Hə? Qozarvan. Hə. Belə yazdı bu ünvan Axşər. Bildim. İndi mən sənə bir dənə söz deyim. Sən birincini yedin. Yedim. Hə, onun qanı oldun da Hə, sən hə, hə, ondan onu ki, yedim. elə bil ki, mən bir qoca arvada köməkli edim. Bəli, bəli, Onu öyrənmişsən, yemişəm. obrisini də düz qoşacaq, obrisini də düz qoşacaq. Narahat olma. O qədər çətinliklərdən çıxmışıq ki, narahat Daha olma. yenə uzadır. Uzatmıram. Uzadır. Buna bax, Uzatmıram. sual versən cavabını vermir. Hazırdır. De. Hazırdır. De. Deməli, o nədir? Nədir? Biz elə bilirəm ki, o dönəm o qoca arvad ki var. Hə, var. Məsələn, mən onun işıq pulunu ödəyirəm. Hə. Mesela bir dostumuz var ki onun su pulusunu ödəyir. Biri ki qazını ödəyir. Biri onun elə bilirəm ki ərzağını ödəyir. Biri onun dərmanları alır. Bir dənə də dostumuz var Moskvada qalır. Ağşəhərdə ev alıb qalıb orada yaşamır. Remont edib qalıb. O da dedi ki mən bu evi ərəblərə verincə ərəblər gəlsin o evi pis günə qoysun. Benim elə bu qoca nəniyə. Yəni bizim hamımız o işlə məşğuluq. Savabın dalında düşmüşük. Hərəmiz bir tərəfdən. Gör biz nələrlə uğraşırıq. Gör biz nələr düşünürük. Amma sən nələr düşünürsən. Səncə mən sənin kimi saf, sənin kimi ülvi, sənin kimi papukay bir kadına mən durub xəyanət edərəmmi? Hansı bir 85-87 yaşlı bir kadınla? Deyirəm də mən həyat Əlbəttə olmaz. yoldaşım belə adam deyil. Olmaz, əlbəttə olmaz. Yo, öz-özümə gələ-gələ deyirdim ki, bu kişi belə şey eləməz. Eləmərəm, Nəsə əlbəttə. Səhv bir şey var, mən səhv fikirləşdim. Bəs 100% səhv fikirləşsən, sən yəni, niyə bu haqda fikirləşsən? Sən hətta məni görsən ki, mən bir kadınla baş-başa şam yeməyində yeyirəm. Yenə başqa şey beynivə gəlməsin. Gəlsə, bil-ki, nahar gəlir, onun üçün sən mənə heç də sübut edəməsən də, mənim yapım budur yəni. Sən sübut eləmək Yəni, olmur. mümkündür. Eləməmisən də belə. Əlbəttə, bunu sübut edə bildin sən. Həyatımda heç kim yoxdur. Görülə bilmədim. Yox, bunu da edəməsən, ümumiyyətlə edəməsən. Özünü də yorsan, məni də yorsan. Düz Deyilmə də, deyirsən. sən otur evində, işinlə məşğul ol, mən də öz işimlə məşğul olum. Düz deyirsən, Cavanşir. Sən bax, şuğa dönərəm. Yox, da dönürsən, amma olmur da. Yox, indi yenə də, indi baxma da, Heç nə gördüm, şey- başım çöndü. Yox, çönməsin, rahat ol. Yaxşı, gedəmə biz də görək, işimizlə məşğul olaq, görək nə edirik. Evə tez gəl, Yaxşı, Cavanşir. bir baxaram indi, baxaram. Baxaram eləmə də gəl. Çalışaram. Yaxşı. Çalışaram, işdəyəm, gücdəyəm də. Bu bilsə ki ya. Mən orada Ağşəhərdə ev tutmuşam. Canım içi, bu işin axırı yoxdur da. Konkret yoxdur da.
Konkret yok. Ben karıştı değil mi? Bunun hazırı, bunlardan 2 tane. Yağmur olmuş. Komşular yanında bir yağmur olmuş. Ne olmuş yani? Məcburi. Heç nə olmur bu həyatda. Mən də məcbur bu evdə qalamaram. Bildin, məni götür, apar. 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 Ya işte abi bildim. Apar. Bir defa dedim bildim lan ne olur sana. Ne olur Tan sana. ol. Tan olmuyor. Sənin dədən şalvarını verib maaşı. Bu şalvarı həm elə ütülə ki bir xətt olsun. Ha. Həm də şalvar parıldasın. Ha. Dedim ki, bu ütülər, bu sən dediklərin olmur. Ha. Deyir, hanı sənin o parı eləyən, suyu pıs eləyən cehizli ütün. Dedim ki, 40 il bundan qabaq o ütü var idi. Ay, sənin bu istəklərini yerinə yetirən o dediyin ütüdən olmayıb o vaxtı. Başladı dədəmi sövməyə. Bir dinmədi, 2 dinmədi, indiyənə kimi söyür. Mən də çıxdım o evdən. Çıxdım məni apartam, mən bu evə gələn döləm. Ay ana ben gelen dölüm seni apardı sonra kim getirəcək? Nəsildə sizdən yaşlı adam da yoktu ki getirim sizi bir başa salsın da yana. Balama bax, mən istəmirəm. Ya. Mən istəmirəm. Mən istəmirəm. Bu kloku koyun bu ütünde tullayayım anne. Hala tullursan mənim cehizdiyimdir o. Bu dədəmin yadigarıdır. Səliqəli qoy onu bagaja. Ana bu tutar ver bu ütü. Əlim o ütüdən başqasına yatmır. Narahat olma. Birdən baxma, qırarsan. Narahat. Aç bu bagajın qapısını. Yer elə o ütüyə. Əlindən düşər O yavaş. birini bunu koyup sonra ütünü. Onu qoy. Əzmə. Buna yer elə. Yereyim. Yer elə. Əzmə şunur qaldı altında. Ana ütüdür. Ütü deyil, ütü deyil, adi ütü deyil. Dədəmin yadigarıdır, qızdıq cehizimdir. Hə, səliqə ilə. Birdən tullayarsan. Yok de ala bak ana burada. Hə. Gel. Gəlindim, qapımı aç. Qalanına dəymə. Qoy mən səni mindirim də ana, mən rahat mindirəyim. Məndə işin olmasın, keç otur yerində. Karıxdırma məni. Hə, karıxdırmıram. Özüm oturacam, keç otur. Yox, elə yox, yenə dırmaşdın, elə yox. Elə işlə eləyənməz. İndi nağarım, Görsən ana. indi nağarım. Bunu bırak içəri. Bunu bırak, yox. Əlini bırak buradan. Bıraxam bana. Yox, bırak onu, ana. Bıraxam bana. Əlini qorma mən buradan. Tutmuşam, bax, tutmuşam. Qadağam gəlin. Ay, yox, bıraxma. Yıxılacam, elə bıraxmadan. Mən bax, tutmuşam belə. Sən nə sən edin? Yox, gözlə. Tut məndən. Gəl. Tut məndən. Gəl. Tutdur mən. Hə. İndi gir. Gir içəri. Gəl. Gir içəri. Kimi də gir. Gözə birinci mən keçim. Gir. Balasın. Sən qapını bağla, mən belə gedəcəm. Bildim ya, ana məndən çıxmalıyam bax. Sən də ilişdin elə mi? Söhbəsdir. Söhbəsdir, bu qədər yaxşıdır. Ört qapını belə gedəcəm. Belə nətər örtüm ana, gir içəri. Nətər? Bax, elə, Hə. başa sal. Dayan bala. Bala dayan. Belə gedəcəm. Belə nətər gedəsən ana. Bala belə gedəcəm. Yox, gir içəri, bırak gir içəri. Dayan, nətər? Gir. Dayan, yıxılacam. Narahat olma. Dayan, yıxılacam. Narahat olma. Dayan, Dayan. Gir. dayan. Aşağı. Bala! Ha, hop gir içəri, hop gir içəri. Kömək!
Bala, Bunu bıraxsam sal, ayağı sal, gətir. Ayağı gətir. Ver. bu qıçamı tut. Ver. Sağ ol bala. Yenə karıxdı mı? Yoxsa rahat Ana, minəcək. qoy sana özüm bildirim də, qoymur sana. Hər dəfə minəndə karıxıram ey bala. Oo. Oy. Salam. Salam, hoş gelmişsiniz. Necəsiz? Buyurun, hoş gelmişsiniz. Sağ olun, Çok hoş sağ olun. gelmişsiniz. Buyurun. Deyir, bax, burada var, ütülər var. Qəşəng ütülər var. Bala. Yəni, ütünü saxlaya bilərsiniz. Bala. Sən ütü almaqla dədən düzəlməyəcək ha. Sənin dədəninki ancaq məndən dava qırğındır. Ancaq dava qırğın eləsin. Ancaq söz-söhbət şüvən qaldırsın. Ana, da satıcının yanında eşitdi hər şey. Bax o gün çolpa qızartmışam qəşəngcənə. Götürdüm toyuğun ən qəşəng yerini buna verdim, dadlı yerini. Bu 2 dənədir qardaş sizə, hə? Bir tane. Bu birisi. Hə, bu birisi buna Biri gidiyor. zəhmət. Bu köhnənin. Hə, köhnədir, hə. Qulaq as da. Çolpanın götürdüm buna budunu verdim. İkisini də doğradım, qoydum bunun tarelkasına. Ma deyirəm, az, ma budunu qoydun ki, özün döş ətini yeyəsən. Dedim, nəhlət sağ, kör şeytan. Götürdüm budu qoydum öz qabağıma, toyuğun döş ətini qoydum onun qabağına. Ma deyirəm, ma döş ətini vermisən, özün budu yersən. Dedim, sağ mən nə deyim? Götürdüm hamısını, qoydum qabağına, dedim, ye zəhərin olsun. Özüm toyuğun qənədini 2 dənə qoydum qabağıma. Maderaz, toyuğun qənədini yeməkdən yana mabudla döş ətini verdin. Dedim, sənin mən nə deyim, sən nə olasan? Satıcı eşitdi. Bütün mənim bu yaşımda əsəb sistemlərimi darmadağın eləyir sənin ana, dədəm. ay ana. Ta mən onunla bir evdə yaşamayacam. Altardı. Harda yaşayasan, ay ana, harda yaşayasan ben? Bilmirəm, ma bir şey Bak, fikirləş. gəlirsən bizə, gəlinlə dalaşırsan. Gedirsən qızıncıla yeznənlə dalaşırsan. Qayıdırsan öz evinə ərinlə dalaşırsan. Mən nətər edəyək bəs? Bir dolanmaq lazımdır da. Ütüyə görə dalaşmırsın. Alıram da, sən hansı ütüdən deyirsən alıram da. Bax, bu nətər ütüdür? Bax, bu eləsi də var. Baxın, görüm. Bax, bu qəşəng, bunun həm qəşəng par verməyi var, bax bunun. Bir də ana. Nədir bu? Bala. Bu elə bir ki, bu elə ütüdür ki. Hə. Huşlu adamsan da, qoydun paltarın üstünə, yandı yoxdur. 8 saniyədən sonra özü sönür. Bu, bax, nə bu da var. gözəl şeydir. Baxım, görüm. Qiymətlərinə baxın bir. 46 manat, 38 manat, 51 manat. Say istəmirəm, bala güc düşsün, heç qıymıram asa. Hə, onda bax orada 38 manatlıqdan var, ondan götürəsən. Yox, bala, ma elə bax, 61 manatlığını istəyirəm. Hə, ma bax, sən prosta güc düşməsin da. Eybi yox. Qardaş, zəhmət olmasa. Buyurun müəllim. Bunun kutuda olanı var da, ha? Bəli müəllim, var. Var. Hə, bala, deyirəm bəlkə sağ güc düşməsin deyə o köhnə ütünü verəsən, bunun yarı pulunu elə bil rəşot eləsinlər da. Burada elə şey yoxdur. Yəni, həm də bunu götürüb bunlar bunu yinəsin. Mənim cehizliyimdir bu. Yoxdur bu ütüdən. Bilirsən onu. Yaxşı. Hə. Onda onun kutuda olanından birini zəhmət olmaz. Hə, füsət. Ay oğul eşitsən. Deyirəm ta ütünü aldıq. Ta keçib bir dədənə şalvar da alaq. Görürsən ayana, bax bir-birinizin belə qədrini bilin. Dayı qırırsınız bir-birinizi. Yaşayın da. Mənim onsuz bir günüm olmasın. Görürsən. Ay oğul. Hə, bu dedim gətirirlər. Sağ güc düşməsin. Sənin başına dönüm. Ana, lazımdır. dayan. Qoy dayan. Hadi gör. Baxın nə qədər lazım. Ay, bakarsın. Yox, heç olmaz. Baxın deyin. Bax da
Ay yok kalsın. Ay kalsın. Ay yok koymaram. Ben sen yüzünü çevir o tarafa. Yüzünü çevir. Ay kalsın. Ana. Yüzünü çevir o tarafa da. Yayımın baş sponsoru Berk Soyuq çayları. Sponsorlar QX Məişət avadanlıqları, Bomba Beloçka tumları, Baku Avtomol, Qardaşlar Mebel, Permalit boyaları.